Alkaz'da kendini geliştirdi. Alkaz kendini geliştirdi kabaktan. Rəhmətli Sadayam gəl keçən qapıda. Buradan Şamo müəllimə salam deyirəm. İnşallah özünüzə nəsib olsun. Hürü xala, sizlərə nəsib olsun, gəlib görəsiz buraları. Burada yaşayaq inşallah yenə. Əvvəl kimi qonşuluq. Mehriban qonşu kəndlər. Hamı bir-birinə əlaqəsi, mehribançılıq. Vidadə əmi, buradan səni salam deyirəm yenə. Bax, bu doğma kəndin. İnşallah özünə nəsib olsun. Bu gözəlliklər çox möhtəşəm bir gözəllikdir. Allahdan şəhidlərimizə rəhmət diləyirəm. Allah ordumuzu qorusun, xalqımızı, dövlətimizi qorusun. Şükürlər olsun bu gözəl məkanlar, gözəl məkan olsun. İnşallah nasıl oldu. İnşallah yavaş-yavaş da damı qaydadı öz bil obasına. Döşü meşəlikdir elə. Gözəl meşəlik. Buralar arxasının da yeri gözəldir. Gözəl yerdə yaşayan meşənin qoynunda. Allaha şükürlər olsun. Bax belə. Şükürlər olsun Allaha. İnşallah hamı Allah hamıya nəsib eləsin. Allah şəhidlərimizə rəhmət eləsin. Amin.